Biz tek başına vuruşuruz, tek başına. Ben demişim, biz onları kovuruz ve kovacağız. Azerbaycan karşısında hiç kim durabilmez. Ve biz haklıyız, biz öz torpağımızda vuruşuruz. Öz erazi bütünlüğümüzü bərpa edirik. Ermənistan ərazisinə keçməmişik. Belə fikrimiz yoxdur. Belə fikir olsaydı, çoxdan bunu edərdik. Və bunu etmək üçün o qədər də böyük səy göstərmək də lazımdır. Ancaq, mən bunu demişəm, bir də demək istəyirəm. Torpaqları işğalçılardan azad edən əskərlər və zabitlərdir. Bayrağı da onlar qaldırırlar. Torpağı da onlar işğalçılardan təmizləyirlər. Mən əminəm ki, Azərbaycan öz ərazi bütövlüyünü bərpa edəcək. Biz öz torpağımızda vuruşuruq. Hak ədalət bizim tərəfimizdədir. Beynəlxalq hüquq bizim tərəfimizdədir. Tarixi ədalət bizim tərəfimizdədir. Və biz ərazi bütövlüyümüzü bərpa etməliyik. İşğalçıları öz torpaqlarımızdan qovmalıyıq, ölkəmizin suverenliyini təmin etməliyik. Əminəm ki, biz buna nail olacağıq. Bu günlər ərzində müntəzəm olaraq Azərbaycan xalqına müraciət edirəm. Öz fikirlərimi bildirirəm, uğurlar haqqında məlumat verirəm. Bu gün də Azərbaycan xalqını əmin etmək istəyirəm ki, bundan sonra da biz haqq yolumuzdan dönməyəcəyik. Heç bir qüvvə bizim iradəmizə təsir edə bilməz. Düşməni sona qədər qovacağıq, ərazi bütövlüyümüzü bərpa edəcəyik.